Real TV olarak işğaldan azad olunmuş ərazilərə səfərlərimiz davam edir. Bu dəfə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə yolumuz Füzuli və Xocavənd rayonlarındadır. Təxminən 2 saatdan sonra ilk məntəqəyə çatacağıq, yəni Füzuli rayonuna çatacağıq və sizə Füzuli'nin, zamanda Xocavənd rayonunun təbiəti, flora və faunası haqqında ətraflı məlumat verəcəyik. Eyni zamanda erməni vandalizminin nəticələrini sizə göstərəcəyik. Hazırda yanımızda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nazirinin müavini Vüqar Kərimov var. Səfər haqqında daha ətraflı məlumatı Vüqar müəllimdən alacaq. Xoş gəldiniz. Görmüşük Vüqar müəllim sizi. Vüqar müəllim, səfər haqqında məlumat verin. İlk səfərimiz, yəni birinci məntəqəmiz Füzuli rayonu olacaq. Daha sonra Xocavənd rayonuna səfər edəcəyik. Haralara baş çəkəcəyik, haraları görəcəyik? Buyurun. Qeyd elədiyiniz kimi, bugünkü səfərimiz iki rayon olacaq bizim. Əvvəl Füzuli rayonunda olacaq üç məntəqədə, sonra da Xocavənd rayonunda iki məntəqədir. Öncə biz Füzuli rayonunda Işıqlı kəndi yaxınlığında məhv edilmiş, öz məqsədi məhv edilmiş təbiət abidəsi olan, yaşı min yaş, minə yaxın olan çinar ağacını ziyarət edəcəyik. Bundan sonra yollanacaq yaxın məsafədə, 15-20 kilometrli məsafədə yollanacaq Dövlət Yarlı kəndi var orada yaxınlıqda. Kəndin belə deyək ki, adı qalıb artıq, kənd özü yoxdur. O kəndin yaxınlığında Mişardaşı yataq olub, o yataq istismar olunub işğal müddətində. Siz istəyirik ki, həmin o yataq barədə məlumatlandıraq, orada aparılan istismar işləri və dəymiş ziyanlar barədə ilkin monitorinq nəticələrində əlinizə olan məlumatları sizlərin diqqətinə çatdıraq. Sonra yollanası yenə Füzuli rayonunun Qaraməmmədli kəndinə. Bu Qaraməmmədli kəndi ərazisində Köndərənçay bir su anbarı yerləşir. Bu su anbarının yaxınlığında biz sizlərlə bir yerdə ağac əkmə aksiyasını iştirak edəcəyik. Yerli meşə cinslərinə aid orada ağaclar əkiləcək. Əsasən akasiya və görüş cinsləri, bir də texniki bitki olan tut bitkisi. Hərəsindən 150-200 ədəd olmanın ümumiyyətlə 600 ədəd ağac orada əkiləcək və həmin ərazidə həm də biz Köndərənçay su anbarına balıq buraxılışı, balıq körpələrinin buraxılışını həyata keçirdəcəyik. Bu balıq növləri də həmin gölün özünün ixtiyar faunasına aid olan növlərdir. Ağ amur və bizim sazan kimi tanıdığımız çəki kimlərdir, çəki balığı. 1500 ədəddir, 1000 ədəd və 500 ədəd hər növdən aid olmaqla körpələr buraxılacaq. Və bundan sonra biz yollanasıyıq Xocavənd rayonu ərazisində azıq mağarası deyilən məşhur əraziyə və orada azıq mağarasını ziyarət edəsiyik. Azıq mağarası bildiyiniz kimi geoloji, paleontoloji abidədir. Orada ilk oranın kəşfi ilə bağlı, orada aparılan arxeoloji kazıntılar, tapıntılar barədə sizə ətraflı məlumat verəcək və bizim hamımızın yəqin çox maraqlı olacaq ki, bizim hamımızdakı ilk dəfə, mən özüm orada ilk dəfə olacağım və həmin azıq mağarasını ziyarət eləmək üçün oradan belə deyək ki, məlumatlar ötürmək üçün sizə şərait yaradılacaq. Son məntəqəmiz Hadrut qəsəbəsinin özünə olacaq və Hadrut qəsəbəsində biz yenə yaşı 900 ildən çox olan bir çinar ağacı ziyarət edəcəyik, amma bu biraz fərqli ziyarət olacaq, çünki bu çinar ağacı qorunub saxlanır. Yəni, bu çinar ağacını qoruyub saxlayırlar, o ermənilər özlərinin kompakt yaşadığı birisi ki, Hadrut qəsəbəsi ərazi olub və orada o çinar qorunur, bu müqayisə çünki, yəni, harada ki fikirləşiblər ki, Azərbaycana gec tez qaytarılacaq ərazilər, o ərazilərdə məqsədli məhv olunub, amma burada öz ölçüləri ilə qalacaqlarını fikirləşiblər və orada qoruyub saxlayıblar. Müqayisə üçün bunu da sizin belə deyək ki, nəzər diqqətinizə çatdırdıqdan sonra orada bizim səfər proqramımız başa çatır və sizlərin bir yerdə Allah qoysa sağ-salamat qayıdasıyıq Bakı şəhərinə. Təşəkkür edirəm Vüqar müəllim. Eşitdiyiniz kimi proqramımız çox zəngindir. Əgər siz Füzuli və Xocavənd rayonları haqqında, buranın flora və faunası haqqında ətraflı məlumat əldə eləmək istəyirsinizsə, real izləyin.